Hörmətli müziksevərlər, sizi fevralın 19-u saat 19-da Azərbaycan Televiziyası Mədəniyyət Kanalının təşkilatçılığı ilə Heydər Əliyev Sarayında əsərləri hər bir Azərbaycanlının qəlbində əbədi iz qoyan Dahi Üzeyir Hacıbəyli Məktəbinin layiqli davamçısı, görkəmli bəstəkar, pedaqoq, xalq artisti, dövlət mükafatları laureatı, unudulmaz sənətkarımız Süleyman Ələskərovun 95 illiyinə əsr olunan Qarabağ adlı ədəbi bədii musiqili gecəyə dəvət edirik. Biletləri şəhərin mərkəzləşdirilmiş kassalarından və iticket.az saytından əldə edə bilərsiniz.